Valideynlər üçün uşaqlar məktəbdə nə qədər olsa o qədər rahatdır. Mən özüm də işləyirəm, indi iş arası nəvəmdir. Götürüb aparıb evə qoyub sonra gedirəm işə. Təbii ki, o tətil olanda onlar üçün də tətil olur, valideynlər üçün. Sabahdan orta məktəblərdə 5 günlük payız tətili başlayır. Ümumilikdə isə şagirdlər bu ay 10 gündən çox istirahət etmiş olacaqlar. Bəs onların tətili səmərəli təşkil olunurmu? Tətil sadəcə evdə vaxt keçirmək üçündür, yoxsa bu hansısa formada tənzimlənməlidir? Suallarımızı əvvəlcə valideynlərə ünvanladıq. Uşaqlar da fikirləşmək lazımdır, onların da istirahətə ehtiyacı var. Biz uşaqların məsələn məktəbində teatra getdilər, sonra əyləncə üçün, şəhərdə əyləncə üçün yerlər vardı, onlar getdilər. Əlbəttə ki, biz valideynlər üçün yaxşıdır, istirahət eləyirik. Ancaq belə baxanda da ki, biraz oxumaqlarına görə biraz zəifləyirlər də. Mən belə fikirləşirəm, uşaqlar üçün istirahət lazımdır. Olmalıdır bə. Çünki dərs çox yüklənir. Məncə elə normaldır, çünki uşaqlar o qədər yüklüyürlər ki, elə arada birə qalıb biraz beyinlərin sakitləşdirməyə ehtiyacları var. Təhsil eksperti Elşən Qafarov deyir ki, tətil günlərini məktəblilər üçün daha səmərəli təşkil etmək lazımdır. Müəllimlər tərəfindən, məktəb tərəfindən tətil dövrü üçün onların vaxtlarının səmərəli keçirilməsi ilə bağlı müəyyən ekskursiyalar, müəyyən gəzintilərin çıxarılması daha yaxşı, effektiv olardı. Eyni zamanda tətil dövrdə şagirdlərin hansı mütaliə və yaxud da ki, digər vaxtını daha səmərəli keçirilməsi üçün müəyyən tapşırıqlar verir. Yay tətili müddətinin bir qədər qısaldılması əvəzində qış tətilinin və yaxud da payız tətilinin, yaz tətilinin bir qədər artırılması daha effektiv olardı. Ekspertin sözlərinə görə tətillər ötən dövrlərlə müqayisədə indi daha səmərəsiz keçirilir. Əgər müqayisə eləsək, o zaman əsasən yay dövründə şagirdlərin yay düşərgələrinə gedilməsi vardı. Bu saat bizim yay düşərgəli sistemimiz tamamilə dağılıb və bu sahədə görüləcək işlər çoxdur. Amma əvvəlki vaxtda, yəni rüblər üzrə idi, o vaxt tədris ili müddəti. Bizdə 2004-cü ildən başlayaraq artıq tədris ili 2,5 ildən ibarətdir, amma tətillər öz dövründə qalır. Məktəbəqədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyindən xəbər ertəsinə verilən məlumata görə, tətil günlərində sinif rəhbərləri, təşkilatçılar və uşaq birliyi rəhbərləri tərəfindən ekskursiyalar təşkil olunur. Bu ekskursiyalar peşə istiqamətləri üzrə istehsalatla tanışlıq, tarixi abidələrin öyrənilməsi və bu kimi fəaliyyətlərlə tətilin səmərəli dəyərləndirilməsi məqsədi daşıyır. Qeyd edildi ki, Elm və Təhsil Nazirliyi tərəfindən təkcə tətil günlərində deyil, ilin digər vaxtlarında da müxtəlif qurumlarla əməkdaşlıq çərçivəsində ekskursiyalar həyata keçirilir. Ayşən Sərdar qızı, Namiq Hüsiyev, Xəbər ertəsi. Əlbəttə, məktəblər haqqında müsbət xəbərlər varsa, onu mütləq deməliyik. 191 saylı məktəbində qeyd elədilər ki, onlarda da bu təşkil olunub bu ekskursiyalar nə yaxşı. Tək ki olsun, uşaqların asudə vaxtı valideynlərin kürəyinə köklənməsin və bu təmənnasız edilib. Bu da ki, digər məktəblərdə bundan örnək götürməlidir. Deməmək və görməmək mümkün deyil, dostlar.